Məmmədli kənd 10 saylı körpələr uşaq bağçasında keçirilən məşğələdə körpə fidanlara bağçanın tərbiyəçi müəlliməsi Güləsər Məmmədova tərəfindən ev heyvanları tədris edilib. Abşeron rayon icra hakimiyyətinin fəaliyyət planına əsasən təşkil edilən açıq məşğələdə Abşeron rayon icra hakimiyyətinin əməkdaşı Seymur Qasımov, rayon ərazisində yerləşən məktəbəqədər təhsil müəssisələrinin tərbiyəçiləri və bağçanın kollektivi iştirak ediblər. Əvvəlcə uşaqlar tərbiyəçinin ev heyvanları haqqında verdiyi sualları cavablandıraraq biliklərini nümayiş etdiriblər. Uşaqlar, hansı ev heyvanlarını saya bilərik? Gəlin sayaq. Hansıları tanıyırıq? At, qoyun, keçi, quzu, dovşan, məstan pişik. Bəli, uşaqlar. Güləsər Məmmədova məşğələdə yeni təlim üsullarından və əyani vasitələrdən istifadə edib. Körpələr qrupda açıq məşğələ zamanı yeni mövzunun öyrənilməsi üçün motivasiya qurulub, uşaqlara qrup işində düşündürücü suallar verilib. Bura bax, ayağın altı görmürsən. Bəs sən necə mənə görürsən? Mən səni görməyə bilərəm. Uşaqlar məşğələ zamanı həm öyrənib, həm də əyləniblər. Qruplar öz işlərini təqdim etdikdən sonra tərbiyəçi müəllim tərəfindən onların işi müzakirə olunub. Məşğələdən sonra onun təhlili aparılıb. Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədovanın məktəbə qədər təhsilə göstərdiyi qayğı nəticəsində əldə edilən nailiyyətlərdən, körpə fidanların hər tərəfli inkişafı ilə əlaqədar həyata keçirilən uğurlu layihələrdən bəhs edən Seymur Qasımov bildirib ki, rayonda son illər ərzində 50-dən çox müasir tipli məktəb və bağça tikilib istifadəyə verilib. Bağçanın müdirəsi Vəfa Rəsulova çıxışında açıq məşğələnin yaxşı keçdiyini vurğulayıb. Bildirilib ki, bağçada uşaqlara canlı və cansız aləmlə tanışlıq, təbiətin qanunu uyğunluqlarını başa salmaqla yanaşı, onlarda vətənpərvərlik, canıyananlıq, mehribanlıq, tapşırıqlara əməl etmək, təmizkarlıq, qətiyyətlilik, doğruçuluq, dostluq, yoldaşlıq kimi mənəvi əxlaqi keyfiyyətlərin formalaşdırılması istiqamətində ardıcıl iş aparılır.